Deməli başlayırıq Şəkinin ən yüksək zirvəsinə olan turumuza. Şu görmürsəniz? Hə, buradasın. Maceramıza və artıq maşınlar yanıb, biz də taksini gözləyirik. Və buradan gedəcəyik Xanlənddə, oradan da Uralla yürüyüşə başlayacağım üç nöqtəyə gedəcəyik. Şükür, nəsə təəssüratın var, de gəlsin. İnşallah, yaxşı olacaq, uğurlu olacaq. Sadə uğurlar arzulayıram. Aha, inşallah. Bir ve, haradasın? Uğurlar arzulayıram, ümid edirəm zirvələri traversi edib gələ biləcəksiniz. İnşallah. Cibinin arkasında mənim çubuğum qaldı. Mənim çubuğum qaldı, siz de orada. Mavi rengdə. Var koyma. Canım Necədir vəziyyət? Yuxudan təzə olmuş. Hazırlaşırıq getməyə. Yox, burada. Yürüyüşe başlamışıq. Devam edirik cığırla. Gözəl hava var və gözəl mənzərələr. Deməli uzaqda görünən Şəki şəhəridir. Və bu aşağıdan biz qalxmağa başladıq. Hal-hazırda bir təxminən 2200 metrdən yuxarıdayıq. Yolumuzu davam edirik, qrup gəlir. Sağ tərəfdə dağın arxası göynükdür, baş göynük. Ortada uzaqda görünən şəhər. Yolumuz isə bu dağ boyunca davam edir, bu dağı aşıb, keçib çaya düşəcəyik əvvəl, sonra su içib istirahat edəndən sonra qalxacaq yaylağa doğru. Deməli, gəlib, öncə qalxdıq bura 2150-yə yuxarı, oradan düşdük bura çaya. 2250 yuxarı idi, 150 də bura 100 metr. Deməli, aşağıya düşdük. Sonra çayda qəşə su var. İstirahat elədik, onun ayağımızı su da saxladıq, su içdik. İndi qrupun axırı qalan bir neçə nəfər onlar gözləyir, onlar gəlsinlər. İstirahat eləsinlər, ondan sonra qalxacaq, bax, deməli, bu cığırlarla gedib, qalxacaq belə, buranı aşıb, oradan keçəcəyik Kəm yaylağına. Kəm yaylağında 2600 metr yüksəklikdədir. Buradan, deməli, Xan yaylağı görünür. Xan yaylağı 2100 metr. Yüksəkdədir, bizim olduğumuz yeri salasıdır 2150, yəni 50 metr Xan yaylağından yüksəkdəyik hal-hazırda. Belə. Aşağıda gördüyünüz saydan istirahət yerindən aralandıq və yürüyüşə başladıq. Bu cığırlarla hərəkət edirik. Təxminən 100 metr. Artıq yüksəkdəyəm, yəni 2250 metrdə. Buradan isə Şəki şəhərinin
Və Mingəçevir su anbarına qədər ərazilərin gözəl mənzərəsi görünür. Aşağıda qrup yavaş-yavaş gəlir. Burada deməli bu ətəkdə görürsünüz qoyunlar var. Və bu tərəfdə isə Şəki şəhəri, Şəki rayonu və möhtəşəm dağlar, möhtəşəm mənzərələr. Deməli 2600 metrə çatmışam. Bundan sonra artıq düz gedib düşəcəm yaylağa. Harada ki biz baza kampımızı quracağıq. Uşaqlar da arxadan gəlirlər. Salamlar hər kəsə bir daha. Deməli, qrupun hamısı gəlib çatdı. Hamısı deyəndə əksəriyyəti bir neçə nəfər qalıb arxada. Orada gəlirlər. Və burada qrup artıq yerləşir yavaş-yavaş yaylaqdayıq, çobanların yatağında. Çayların içirlər. İndi bir dənə qoyun da kəsəcəyik. Qəşəng buğlama eləyəcəyik qoyunla. Elə işlər. Çadırımı qurdum. Digər dostlar da çadırlarını qururlar. Gördüyünüz kimi. Gedim sumkamla əşyaları gətirib onları yerləşdirim. Burada da deməli qoyun kəsib çobanlar bizim üçün indi o bişməkdədir qazanda. Və çayımız filan hər şey yerində. Yəni bir superdir hər şey. Nereden geldim ben? Böyle çok sağ ol şeyimiz. Videonun akıllı açıcı kalır. Bak öyle sen. Başımız sen. Ay yazık ay yazık. Ay kuyruğuna bak ona ona. Oh, ne gider onun kuyruğuna bak piye bak. Me. Dedi onun kuyruğuna bak onun kuyruğuna. Səhər olub, qalxmışıq, çayımızı içdik, yeməyimizi yedik. Hazırlaşırıq, yürüşə. İstiqamət bu tərəfdir. Yürüşümüz davam edir, başlamışıq. Artıq kampdan xeyli uzaqlaşmışıq. Və qarşımızda zirvələr uzanır, uzanır. Davam edir zirvələr doğru. Zirvə yürüşümüz davam edir. Gördüyünüz kimi artıq xeyli qalxmışıq. Yəni 3000 təxminən 200-3300 metr yüksəlik arası olar. Olduğumuz yer. Bura Seyid Yurda qalxırıq. Qrup da aşağıdan gəlir. Rüfət və arxasındakılar. Hal-hazırda 3450 metr yüksəlikdəyik. Gördüyünüz kimi qabaqda, uzaqda Şəki şəhəri. Və burada deməli, burada uzaqda deməli Seyid Yurd zirvəsinin deməli fışqası görünür, gülləsi görünür. Burada deyəsən çaxıl olmalıdır, burada deyəsən açsızdır. Təxminən 150-200 metr yüksəlik fərqimiz qalıb yuxarıya. Biraz davam eləyəcəyik. Bu da qax, Zaqatala tərəflər.
çaxıl və yaxud da atsız zirvədən sonra bu qribənlə öz texniki hissə ilə düşüb gəlmişik. Belə davam edirik. Ya bitir dar alı, ya bitir acan. Tam balıqıyım da. Burada vaxtıyken buzlar olur. Üstü taş bağlayıb, altı buzlardır bunun. Daşlar görsünüz, buz əridiyi zəni daşlar belə bir oturur. Oy. Aha. Bə. Deməli, qrupun bir hissəsi açıq bir yüksəlik var, biraz amma texniki hissəsi var, bura baxdılar. Biz 3 nəfər aşağı düşməyə qərar verdik və indi yavaş-yavaş gedirik aşağıya doğru. Deməli, 3-cü gündür, səhər 8-in yarısı falandır təxminən. Çadırları yavaş-yavaş yığırıq. Dünən gözəl bir yürüş oldu və artıq günün birazdan aşağıya düşəcəyik. Bura Kəm yaylağıdır, baza kampı. Azərbaycanın ən gözəl baza kamplarından birisi. Şəraiti var. Çobanlar. Yemək içmək də ki öz yerində.